Bak qaz dərəsinin içi pandemiya vaxtı gəlib qaz kəsirlər. Qaz dərəsinin içləridir. Kanalımıza müraciət edən Goranboy rayon sakini Nəcəfov Ramil Tahiroğlu bildirir ki, onun Azərqaza 137 manat borcu olduğu üçün bu pandemiyanın və soyuqların olduğu gündə Azərqazın onların qazını kəsdiyini deyir. Evdə az yaşlı olduğunu, pandemiya səbəbindən işsiz qaldığını və bu səbəbdən qaza pul verə bilmədiyini və dərdini kimə deyəcəyini bilmədiyini deyir. Bak qaz dərəsinin içi pandemiya vaxtı gəlib qaz kəsirlər. Qaz dərəsinin içləridir. Kanal olunca müsahibə verin, nəyə görə kəsdiniz qazı? Onlar var. Pandemiya vaxtı. Maşın növrəsini deyirəm sizə, baxın. Azərqazın içləridir.